Ukraynada vəziyyət başqadır və burada hər şey çox tez nəzarətdən çıxa bilər. Amerika Birləşmiş Ştatlarının prezidenti Joe Biden NBC News-a müsahibəsində Rusiya ilə Ukrayna arasında müharibə ehtimalının artdığına diqqət çəkib. Ağ Ev lideri Ukraynadakı Amerikalıları dərhal bu ölkəni tərk etməyə çağırıb. Biden vurğulayıb ki, heç bir halda hətta öz vətəndaşlarının təxliyəsi üçün belə Amerikalı hərbçiləri Ukraynaya yollamaq niyyətində deyil. Ona görə ki, Amerikalılar və Ruslar bir-birlərinə atəş açmağa başladıqda bu artıq dünya müharibəsidir. Avstraliyaya səfər edən Amerika Birləşmiş Ştatlarının dövlət katibi Anthony Blinken də müharibə ssenarisinin yaxınlaşdığını hesab edir. Rusiyanın Ukrayna ilə sərhədə hələ də qoşun cəlb etdiyini deyən Amerikalı diplomat hərbi əməliyyatların hər an başlaya biləcəyini bildirib. Rusiya ilə Ukrayna arasında gərginliyin Normand dördlüyü formatında keçirilən görüşlə azala biləcəyinə olan ümidlər də özünü doğrultmur. Berlində Almanya, Fransa, Rusiya və Ukrayna təmsilçilərinin məsləhətləşmələri 9 saatdan çox davam etsə də heç bir irəliləyiş əldə olunmayıb. Bu arada Rusiyanın müdafiə naziri Sergey Shoigu Britaniyalı həmkarı ilə görüşdə bildirib ki, Avropa qitəsində vəziyyət getdikcə gərginləşir və bunda ölkəsinin heç bir günahı yoxdur. Şoygu, qərb ölkələrini Avropada gərginliyin azaldılmasına töhfə verməyə və Ukraynaya silah tədarükünü dayandırmağı dəvət edib. Yeri gəlmişkən, Böyük Britaniya Rusiyaya qarşı sanksiyaların miqyasını genişləndirən qanunu imzalayıb. Sənada əsasən, cərimə tədbirləri Ukraynadakı vəziyyətin gərginləşməsi ilə birbaşa əlaqəsi olan şəxslərə yanaşı, Rusiya hökuməti üçün iqtisadi və strateji əhəmiyyətə malik bütün dövlət müəssisələrinə tətbiq edilə bilər. Bu, indiyədək Birləşmiş Krallığın rəsmi Moskvaya qarşı tətbiq edəcəyi ən sərt sanksiyalar rejimidir. Fərda Abbasova, Tural Orucov, ATV Xəbər.